Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin vel akibetu lil muttaqin. Ve la udvana illa alel zalimin. Emara bid du'a ve va'ada bil icabe. Ve va'ada lil muttaqin bis savab ve lil mujrimin bil iqab. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ve men tebi'ahum bi ihsanin ila yevmiddin. Bellagar risalete ve eddel emane ve cahede fillahi hakka cihadihi hatta atahul yakin. Ve teraka ummetehu ala mislil bayda. Leyluha kanahariha. La yazigu anha illa halik. Amma ba'd. Allahümme la ilmeni illa ma allamtani ve allimni bima yenfa'uni ve zidni ilmen ve fahmen ve elhikni bis salihin. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul ugdeten min lisani yefkahu kavli. Deməli, qardaş incə biraz öncə zikr etdiyi mövzu tövhid mövzusu. O mövzunun davamını inşallah etmək istəyirəm. Tövhid elmi İslam şəriətinin içərisində olan elmlərin içərisində ən şərəfli və ən əzəmətli olan elmdir. Tövhid elmi. Və İslam şəriətinə görə şirkin, küfrün adiləşdiyi, çox edildiyi yerlərdə, məkanlarda və zamanlarda ən çox ediləcək zikrin tövhid elmi barəsində olması bildirilir. Və bu tövhid elmini barəsində olan zikri Alləmə Abdurrahman bin Hasan rahiməhullah, deməli Abdurrahman bin Hasanın İslam dininin əslinə, İslam dininin kökünə verdiyi tərifin üzərində etmək istəyirəm. Alləmə Abdurrahman bin Hasan buyurur ki, Asluddinul İslam və qaidətuhu əmrən. İslam dininin əsli və onun qaidəsi, onun kökü iki hissədən ibarətdir. Əl-əmrul əvvəl, birinci şey, Əl-əmru bi ibadətilləhi Teala vahdahu la şərikə ləh. وَالتَّحْرِيدُ عَلَى ذَلِكَ وَالْمُوَالَاتُ فِيهِ وَالتَّكْفِرُ مَنْ تَرَكَهُ. Deməli, İslam dininin əslinə Abdurrahman bin Hasanın verdiyi tərifin birinci hissəsində deyilir ki, birinci şey Allah Subhanahu wa Ta'ala'nın ibadətdə təkləşdirilməsi. Yəni, şəriksiz olaraq Allah Subhanahu wa Ta'ala ibadət etmək. وَالتَّحْرِيدُ عَلَى ذَلِكَ və buna təşviq etmək, yəni tövhidə təşviq etmək. وَالْمُوَالَاتُ فِيهِ və bunun üzərində, tövhidin üzərində dostluq etmək, yəni vələ vəl-bəra mövzusunun birinci hissəsi. وَالتَّكْفِرُ مَنْ تَرَكَهُ və tövhidi tərk edənləri təkfir etmək, yəni onları müsəlman görməmək. وَالْأَمْرُ الثَّانِ tərifin ikinci hissəsi الْاِنْذَارُ عَنِ الشِّرْكِ فِي إِبَادَةِ اللّٰهِ تَعَالَى Allah Subhanahu wa Ta'ala'nın ibadətində şirkdən çəkindirmək. وَالتَّغْلِيدُ فِي ذَلِكَ və bunun üzərində, yəni şirkin üzərində sərt olmaq. وَالْمُعَادَاتُ فِيهِ və bunun üzərində düşmənçilik etmək, yəni şirkin üzərində düşmənçilik etmək. وَالتَّكْفِرُ مَنْ فَعَلَهُ həmçinin şirki edənləri, şirk feilini işləyənləri təkfir etmək. Abdurrahman bin Hasana görə İslam dininin tərifi bundan ibarətdir. Və bu tərifin üzərində inşallah mövzunu davam etdirmək istəyirəm. Tövhid, ərəb dilindən tərcümədə, lüğəti mənada, tövhid, vahhədə feilinin məsələri olaraq təkləşdirmək deməkdir. Yəni, nəyisə təkləşdirmək. Və şəri mənada, islahi mənada isə tövhidin tərifi İfradullahu Teala bil ibadə. Allah Subhanahu wa Ta'ala'nı ibadətə təkləşdirmək. Və bu tövhid elmi
Allah Subhanahu wa Ta'ala'nın peyğəmbərlərini göndərməkdə və kitablarını nazil etməkdə məqsədi həmən bu tövhid elmidir. Allah Subhanahu wa Ta'ala bütün peyğəmbərlərini tövhidə görə göndərmiş və bütün kitablarını bu tövhidə görə nazil etmişdir. Və bütün məxluqatı da Allah Subhanahu wa Ta'ala insanları da, cinləri də bu tövhid üçün yaratmışdır. Və deməli, Allah Subhanahu wa Ta'ala Zariyat surəsinin 56-cı ayətində buyurur ki: وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ إِلَّا لِيَعْبُدُونَ Mən insanları və cinləri yalnız mənə ibadət etmək üçün yaratdım. Ayətin təfsirində İbn Abbas radiyallahu anhuma buyurur ki: İllə liya'budun, yalnız ibadət etmək üçün, ey liyuvahhidun, yəni məni təkləşdirsinlər deyə yaratmışam. Allah Subhanahu wa Ta'ala Nisa surəsinin 36-cı ayətində buyurur ki: وَعْبُدُوا وَلَا تُشْرِكُوا بِهِ شَيْئًا Allaha ibadət edin və ona heç bir şey şərik qoşmayın. Deməli, bu ayətdə Allah Subhanahu wa Ta'ala bir əmr edir, bir əmri bildirir və bir də nəhyi bildirir. Əmr, Allaha ibadət edin. Ayətin Allaha ibadət edin hissəsidir. Allah Subhanahu Ta'ala'nın əmridir. Hər bir kəs Allaha ibadət eləməlidir. Və nəhidə Allah Subhanahu Ta'ala buyurur ki: وَلَا تُشْرِكُوا بِهِ شَيْئًا Və ona heç bir şey şərik qoşmayın. Deməli, bütün kitabların, Allahın nazil etdiyi kitabların məqsədi bunlardır. Bu şeydir. Yəni, əmr ki, yalnız Allaha ibadət edin və ona heç bir şey şərik qoşmayın. Bu, Allah Subhanahu wa Ta'ala'nın haqqıdır. İmam Buxari və Müslimin rəvayət etdiyi hədisdə Muaz bin Cəbəl radiyallahu anhu buyurur ki: Kuntu ritfən nəbi sallallahu aleyhi və səlləm alə himərin Mən deyir, uzunqulağın belində Peyğəmbər sallallahu aleyhi və səlləmlə birlikdəydim və mənə dedi ki: Ya Muaz, ey Muaz, həl tədri mə haqqullahi aləl ibad və mə haqqul ibadi aləllah Sən bilirsənmi, Allahın qullar üzərində olan haqqı nədir və qulların da Allah üzərində olan haqqı nədir? Qultu Allahu və Rasulü aləm Muaz radiyallahu anhu buyurur ki, dedim ki, Allah və Rəsulu daha yaxşı bilir, daha gözəl bilir. Və Peyğəmbər s.ə.v buyurdu ki, فَإِنَّ حَقَّ اللّٰهِ عَلَى الْإِبَادِ أَنْ يَعْبُدُوهُ وَلَا يُشْرِكُوا بِهِ شَيْئًا Allahın qullar üzərinə olan haqqı odur ki, qullar Allaha ibadət etsinlər və ona hiçbir şey şərik qoşmasınlar. وَحَقُّ الْعِبَادِ عَلَى اللّٰهِ أَنْ لَا يُعَذِّبْ مَنْ لَا يُشْرِكُ بِهِ شَيْئًا Və qulların Allah üzərində olan haqqı isə odur ki, Allaha şərik qoşmayan kəsə Allah əzab verməyəcək. Fəqultu, Muad radiyallahu anh buyurur ki, və dedim ki, Əfələ ubəşşirun nəs, insanlara müjdə verinmi? Peyğəmbər s.ə.v buyurdu ki, Lə tubəşşirhum fəyəttəkilu Xeyr, onları müjdələməz, çünki onlar təmbəlləşərlər. Yəni, bu hədisə görə və həmsinin əvvəl zikr etdiyim ayətə görə insanların Allaha ibadət eləməsi və şirkdən çəkinməsi, şirki tərk eləməkləri Allah Subhanahu izləri yaratmaqda olan məqsədidir və kitabları nazil etməkdə olan məqsədidir, peyğəmbərləri göndərməkdə olan məqsədidir. Allah Subhanahu wa Ta'ala bizi yaşamaqdan, yeməkdən, içməkdən ötürü tək bu şeylərdən ötürü yaratmayır. Allah Subhanahu Ta'ala Mü'minun surəsinin 115-ci ayətində buyurur ki, Əfəhəsibtum ənəmə xaləqnəkum əbəsə və ənəkum ileynə lə turcaun Siz elə hesab edirsiniz ki, biz sizi əbəs yerə yaratdıq və siz bizə qaytarılmayacaqsınız. Allah Subhanahu Ta'ala buyurur ki, siz elə hesab edirsinizmi ki, sizi əbəs yerə. Əbəs sözləri birində oyuncaq, əyləncə deməkdir. Yəni Allah Subhanahu Ta'ala deyir ki, siz elə hesab edirsiniz ki, biz sizi əyləncə üçün mü yaratdıq? Ardınca gələn ayətdə Allah Subhanahu Ta'ala buyurur ki, فَتَعَالَ اللّٰهُ الْمَلِكُ الْحَقِّ لَا إِلَٰهَ إِلَّا هُ رَبُّ الْعَرْشِ الْكَرِيمِ Haqq hökümdar olan Allah bu şeydən uzaqdır. Yəni, əbəs şeylərlə məşğul olmaqdan, insanları əbəs yerə yaratmaqdan, əyləncə üçün yaratmaqdan uzaqdır. Allah bunu öz-özünə təhqir kimi qəbul edir.
Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur və o, kərim olan ərşin sahibidir. Allah subhanət hələ buyurur. Deməli, yaradılışda məqsəd insanların Allaha ibadət etməsidir və şirki tərk etməsidir. Allah subhanət hələ bizi buna görə yaradır. Deməli, öncə zikr etdiyim Abdurrahman bin Hasanın İslamın əslinə verdiyi tərifin əvvəlində deyildi ki, əl-əmrul əvvəl, birinci məsələ, əl-əmru bi ibadətilləhi teala, Allah subhanət hələnin ibadəti. Bu tövhiddir və ən fəzilətli elmdir və bu elm daim zikr olunması bir elmdir. İslam şəriətinə görə tövhidi danışıb, öyrənib, bitirdik, sonra başqa şeylərə keçdik, deyən belə bir şey yoxdur. Tövhid daim danışılmalıdır. Muhammed ibn Abdülvahhab rahiməhullah Kəşf-i Şübhətdə buyurur ki, İnnə qavləl cahil ət-təvhid fəhimnəhu ənnə həzə min əkbəril cahil və məqaidi şeytan. Bir cahilin sözü ki, tövhidi bildik. Bu sözü demək ki, şeytan insanı dedirdir bu sözü. Tövhidi bildik. Yəni tövhidi bildiksə başqa şeylərdən danışaq. Tövhiddən danışmaq ehtiyac yoxdur. Bu elmi bildik, bitirdik, bağladıq. Və bu söz, Şeyxülislam buyurur ki, bu sözü demək, min əkbəril cəhil, ən böyük cahillikdir. Və şeytanın ən böyük hilələrindəndir bu sözü demək. Ona görə bu tövhid elmi daim zikr olunması, daim danışılası mövzudur. Tərifində buyurdu ki, birinci, əl-əmrul əvvəl, əl-əmru bi ibadətilləhi teala, Allah subhanət hələnin ibadətə təkləşdirilməsi. Və təhridu alə zəlik, və buna təşviq etmək. Tövhidin əhli mütləq tövhidə təşviq eləməlidir. Nə qədər çətin olsa da, tövhidi bilən insan, tövhidi yaşayan insan bilib yaşadıktan sonra buna təşviq eləməlidir. Və sonra şeyh buyurur ki, vəl-müvaliyatü fihi, tövhidin üzərində dostluq etmək. Bu da əqidə mövzusudur. Vələ vəl-bəra mövzusunun birinci hissəsi. Yəni, müsəlman yalnız müsəlmanla dost ola bilər. Müsəlmanın qardaşı yalnız müsəlmandır. Allah subhanahu və teala buyurur ki, İnnəməl mu'minunə ixvə. Həqiqətən, yalnız möminlər qardaşdır. Tövhid əhli qardaşlığını, dostluğunu yalnız özü kimi bir tövhid əhli ilə edə bilər. Və bu tövhid üzərində qardaş olmaq da əqidə məsələsidir. Allah subhanət hələ buyurur ki, Ənfal surəsində وَأَلَّفَ بَيْنَ قُلُوبِهِمْ لَوْ أَنْفَقْتَ مَا فِي الْأَرْضِ جَمِيعًا مَا أَلَّفْتَ بَيْنَ قُلُوبِهِمْ. Allah onların qəlblərini birləşdirdi. Sən yer üzərində olanların hamısını xərcləsəydin də onların qəlblərini birləşdirə bilməzdin. Allah subhanət hələ buyurur. Və şeyh buyurduqda ki, وَالْمُوَالَاتُ فِيهِ və tövhidin üzərində dostluq etmək və sonra tərifin birinci hissəsini belə bitirir. وَالتَّكْفِرُ مَنْ تَرَكَهُ tövhidi tərk edənləri təkfir etmək. Bu da İslam dininin əslindəndir. Tövhiddən kənarda qalan, bütün şirk edən qövmlər, tayfalar, dinlər, nə qədər ki var, Yahudi, Xristiyan fərq etməz. Şirk edən nə qədər qövmlər varsa, hər bir müsəlman bu əqidəni qəbul etdikdən sonra, tövhidi yaşadıqdan sonra mütləq onları kafir bilməlidir və onlarla kafir müamilət etməlidir. Və Abdurrahman bin Hasanın İslam'a verdiyi tərifin ikinci hissəsində buyurur ki, وَالْاِنْذَارُ عَنِ الشِّرْكِ فِي عِبَادَةِ اللّٰهِ تَعَالَى Allah subhanahu və teala'nın ibadətində şirkdən çəkindirmək. وَالْتَغْلِيدُ فِي ذَلِكِ və bunun üzərində sərt olmaq və şirkin üzərində yəni sərt olmaq. وَالْمُعَادَاتُ فِيهِ və bunun üzərində düşmənçilik etmək. وَالْتَكْفِيرُ مَنْ فَعَلَهُ həmçinin şirk edənləri təkfir etmək. Deməli, tərifin ikinci hissəsinin başında deyir ki, وَالْاِنْذَارُ عَنِ الشِّرْكِ فِي عِبَادَةِ اللّٰهِ Allah subhanahu ta'alanın ibadətində şirkdən çəkindirmək. Tövhid əhli olan hər bir kəs mütləq şirkdən çəkindirməlidir. Şirk əhlini şirkdən çəkindirməlidir. Bu da əqidə məsələlərindəndir. Əqidə məsələlərindəndir. Şirk bağışlanmayan günahdır və Allah subhanahu və teala'ya qarşı olan ən böyük zülümdür və insanların etdiyi, Allahın dinində etdiyi cinayətlərin içərisində ən böyük cinayət şirkdir və bağışlanmayan günahdır. Allah subhanahu və teala Nisa surəsinin 48-ci ayətində buyurur ki,
İnnallaha la yaghfiru an yushraka bihi və yaghfiru ma duna zalika limen yasha. Şübhəsiz ki, Allah özünə şərik qoşulmasını bağışlamır və bundan aşağı olan günahları isə istədiyi kəsə bağışlayır. Şirkdən aşağı olan günahlar hansıdır? Onların hamısını Allah Subhanahu taala istədiyi kəsə bağışlaya bilər. Ancaq şirki isə bu ayətə görə Allah Subhanahu taala heç kəsə bağışlamır və bu günahın bağışlanmayan günah olduğuna görə müsəlmanlar insanları bundan çəkindirməlidir. Və şirklə bərabər heç bir əməl qəbul deyil. Şirki tərk etməyən insan Allahın dilində olan haramların hamısını tərk etsə də həmən tərk etdiyi haramların ona heç bir faydası yoxdur və etdiyi salih əməllərin ona heç bir faydası yoxdur. Mütləq şirk tərk olunmalıdır ki, insan müsəlman olsun. Allah Subhanahu taala buyurur ki, Ənam surəsinin 88-ci ayətində: "Zəlikə hudallah yəhdi bihi men yəşə min ibadihi." Bu Allahın doğru yoludur, qullarından istədiyini ona yönəldir. وَلَوْ أَشْرَكُوا Əgər insanlar şərik qoşsalar, لَحَبِتَ عَنْهُمْ مَا كَانُوا يَعْمَلُونَ Mütləq onların etdiyi əməllər boşa çıxacaq, Allah Subhanahu taala buyurur. Və Allah Subhanahu taala Zümər surəsinin 65-ci ayətində Peyğəmbər sallallahu əleyhi və səlləmə xitabən buyurur ki: وَلَقَدْ أُوحِيَ إِلَيْكَ وَإِلَى الَّذِينَ مِنْ قَبْلِكَ لَئِنْ أَشْرَكْتَ لَيَحْبَطَنَّ عَمَلُكَ وَلَتَكُونَنَّ مِنَ الْخَاسِرِينَ Sənə və səndən qabaqçılara vəhy olunub ki, əgər şərik qoşsan, mütləq bütün əməllərin boşa çıxacaq və mütləq ziyana uğrayanlardan olacaqsan. Allah Subhanahu taala bu ayətdə Peyğəmbər sallallahu əleyhi və səlləmə hədələyir. Hansı ki, Allah Subhanahu taala ayətdə buyurur ki: "Və mə ərsəlnəkə illə rəhmətən lil aləmin." Biz səni aləmlərə rəhmət olaraq göndərmişik. Allah Subhanahu taala ən sevdiyi insanı və Allah Subhanahu taalaya ən kamil ibadət edən kəsi belə şirk edəcək təqdirdə təhdid edir, hədələyir Allah Subhanahu taala. Peyğəmbər sallallahu əleyhi və səlləmin əməlləri hansı idi? Gündə 5 vaxt namaz qılırdı, gecə namazı qılırdı və Məkkədən Mədinəyə hicrət etdikdən sonra nə qədər döyüşlər eləmişdi, nə qədər salih əməllər edirdi. Ancaq ona baxmayaraq Allah Subhanahu taala buyurur ki: "La in əşrəkdə" Əgər şərik qoşsan, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir: "La yəhbətənə amaluka və la təkunənə minəl xasirin." Və mütləq ziyana uğrayanlardan olacaqsan. Və şirkdən çəkindirmək Abdurrahman bin Hasanın İslam'a verdiyi tərifin 2-ci hissəsinin əvvəlinə görə "Əl-inzaru ən-şirk fi ibadətillah" Allahın ibadətində şirkdən çəkindirmək. Və təğlidu fi zəlik və bunun üzərində sərt olmaq. Şeyx buyurur, bunun üzərində sərt olmaq. Şirki edən kəslə yumşaq rəftar etmək, şirk əhli ilə gözəl münasibətdə olmaq haramdır. Allah Subhanahu taala Quran ayətində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Fəğluz aleyhim" Onlara qarşı sərt ol. Ona görə də şirkdən çəkindirməklə bərabər şirkin əhlinə qarşı, şirk edən kəslərə qarşı yumşaq rəftar eləmək olmaz. Və sonra şeyh buyurur ki: "Vəl-mu'adatu fihi" Şirkin üzərində düşmənçilik etmək. Şirkin üzərində düşmənçilik etmək. Şirk əhlinə qarşı, küfr əhlinə qarşı, İslam ümmətindən kənarda qalan bütün dinlərə qarşı müsəlman düşmənçilik mövqeyində olmalıdır. Nəyə görə və bu düşmənçilik nə üçündür? Bu düşmənçilik Allah üçündür. Allahın haqqı hər şeydən üstündür. Allah Subhanahu taala'nın haqqı pozulduğuna görə həmən Allah Subhanahu taala'ya qarşı zülm edən kəslərlə düşmən olmaq lazımdır. Allah Subhanahu taala Bəqərə surəsində buyurur ki: "Mən kana aduvan lillahi və mələikətihi və rusulihi və Cibril və Mikal fa innallaha aduvun lil kafirin." Kim Allaha, mələklərinə, rəsullarına, Cəbrailə, Mikailə düşmən olarsa, fa innallaha aduvun lil kafirin. Allah bütün kafirlərin düşmənidir. Allah Subhanahu taala özü bu ayətdə bəyan edir ki: "Mən bütün kafirlərin düşməniyəm." Və sonra başqa ayətlərdə Mumtəhina surəsinin 1-ci ayətində Allah Subhanahu taala buyurur ki: "Ya eyyuhellezine amenu la tettehizu aduvi ve aduvakum awliya." Əl-ayə. Allah Subhanahu taala buyurur ki: "Ey iman gətirənlər, mənim və öz düşmənlərimi dostlar götürməyin." Allah Subhanahu taala bütün kafirlərin düşməni olduğunu bəyan etdikdən sonra
və iman gətirən kəslərə də həmən düşmən olduğu kəslərlə dostluq etməyə qadağan edir. Allah Subhanahu taala buyurur ki: "Ya eyyuhellezine amenu la tattakhidul yahuda ven nasara awliya, ba'duhum awliya'u ba'd. Ve men yetevallahum minkum fe innehu minhum." Allah Subhanahu taala buyurur ki: "İman gətirənlər, Yahudi və xristianları özlərinizə dost etməyin. Sizlərdən kim onları dost edərsə, o da onlardan da." Allah Subhanahu taala buyurur. Və həmən bu küfr əhlinin, şirk əhlinin bir müsəlmanın ailə üzvü də olsa, ən yaxın adamı da olsa belə, qardaşı da olsa, atası da olsa, anası da olsa, yenə onu dost edə bilməz. Allah Subhanahu taala Tövbə surəsində buyurur ki: "Ya eyyuhellezine amenu la tettehizu aba'akum ve ihvanakum awliya in istahabbul kufra alel iman." Ey iman gətirənlər, əgər atalarınız, qardaşlarınız küfrü imandan üstün tutarlarsa, onları dost etməyin. Və Abdurrahman bin Hasanın İslam'a verdiyi tərifin ikinci hissəsi "Əl-inzaru aniş-şirk fi ibadətillah Teala." Allah Subhanahu taala'nın ibadətində şirkdən çəkindirmək və təğlid fi zalik, bunu üzərində səlat olmaq və muadad fihi. Həmçinin düşmənçilik etmək. Şirk küfrlərindən düşmən olmaq, onları düşmən bilmək. Deməli, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki: "Əvsəku urəl iman, əl-hubbu fillah, vəl-buğdu fillah, vəl-muvaladu fillah, vəl-muadatu fillah." İmanın ən sağlam, ən möhkəm qrupu Allah üçün sevmək, Allah üçün düşmənçilik eləmək, Allah üçün dostluq etmək və Allah üçün düşmənçilik etməkdir. Və həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "Mən əhəbbə lillah və əbğədə lillah və a'tə lillah və mənə'ə lillah fəqət istəkmələ iman." Kim Allah üçün sevərsə və Allah üçün nifrət edərsə və Allah üçün verərsə və Allah üçün qadağan edərsə, fəqət istəkmələ iman, imanını kamil etmiş olar. Və deməli, şirk küfr əhlinə qarşı olan düşmənçilik bu ayətlərə, hədislərə görə bu da əqidə məsələsindəndir. Əqidənin, tövhidin tələblərindəndir. Və tərifin sonunda isə Abdurrahman bin Hasan buyurur ki: "Və təkfiru mən fəaləhu" və şirki edənləri təkfir etmək. Və bu da əqidə məsələlərindəndir. Şirkin əhli müsəlmanlar tərəfindən təkfir olmalıdır. Yəni onlar müsəlman, onlara İslam əhkamları, İslam müamilələrinin tətbiq edilməsi haramdır. Mütləq şirk, böyük şirk edən bir kəs İslam şəriətinə görə müşrik müamilələri görməlidir. Hansı ki, Quran və sünnətdə bu müamilələr varid olmuşdur. Quran və sünnətdə bu müamilələrin növləri. Muhammed ibn Abdülvahab rahiməhullah Navaqidül İslamı pozan 10 əməl ki, risaləsi var belə bir, kiçik risalə. Orada buyurur ki, Navaqidül İslamın üçüncüsündə buyurur ki: "Mən ləm yukəffirəl müşrikin əv şəqqə fi kufrihim əv səhhəhə məzhəbəhum kəfərə icməən." Kim müşrikləri təkfir etməzsə və yaxud da onların küfrünə şübhə edərsə, şək edərsə və yaxud da onların getdiyi yolu doğru görərsə, o kəs icma ilə kafirdir. Şeyxülislam buyurur. Və Alləmə Abdülaziz Ər-Racihi Hafizəhullah bu Navaqidül İslamın üçüncüsünün şərhində buyurur ki, bu Navaqidin, yəni bu üçüncü Navaqidin dəlili Allah Subhanahu taala'nın ayətidir ki, Allah Subhanahu taala buyurur ki: "Fəmən yəkfur bit-tağut və yu'min billah." Kim tağutu inkar edib Allah'a iman gətirərsə, və bu dəlildir ki, deyir, tağutu inkar etməyən iman gətirmiş sayılmır və hər bir müşrik də öz-özlüyündə tağutdur Abdülaziz Racihiyə görə və müşriki təkfir etməyən tağutu inkar etməmiş sayılır Abdülaziz Racihiyə görə. Və Muhammed bin Abdülvahab rahiməhullah bu Navaqid-i yazmağı ilə bərabər bunu Navaqid-i İslamın üçüncüsünü yazmağı ilə bərabər bunu canlı yaşamışdır Muhammed bin Abdülvahab. Durar-ı Səniyyədə belə bir Muhammed bin Abdülvahabın belə bir hadisəsi var. Səhraya harasa dəvət üçün getdikdə
qarşısına çıxan bir bədəvi ilə söhbəti var. Muhammed bin Abdülvahab buyurur ki, وَمَا أَحْسَنُ مَا قَالَهُ وَاحِدٌ مِنَ الْبَوَادِ لَمَّا قَدِمَ عَلَيَّ وَسَمِعَ شَيْئًا مِنَ الْإِسْلَامِ. Xahiş edirəm, belə sakit olun. وَمَا أَحْسَنُ قَوْلًا وَمَا أَحْسَنُ مَا قَالَهُ وَاحِدٌ مِنَ الْبَوَادِ لَمَّا قَدِمَ عَلَيْنَا وَسَمِعَ شَيْئًا مِنَ الْإِسْلَامِ. Deyir ki, bir bədəvinin səhrada mənə rast gəlir və məndən İslam barəsində eşitdikdən sonra, tövhid barəsində eşitdikdən sonra dediyi söz necə də gözəl idi. Və qal, bədəvi deyir, məndən İslam barəsində eşitdikdən sonra dedi ki, əşhədü ənnənə kuffər, şəhadət gətirirəm ki, biz hamımız kafirik. Yəni, ənə və cəmi'ul bəvədi, yəni mən və bütün səhrada olanlar. Və sonra həmən bədəvi deyir ki, Muhammed ibn Abdülvahab'a xitaban buyurur ki, və əşhədü ənnə mütətəvvi'illəzi yusamminə İsləmən ənəhu kafir. Və şəhadət gətirirəm ki, bizə müsəlman deyən həmən o universitet tələbəsi, o da kafirdir. Yəni, onların səhrada yaşayan o bədəvilərin özlərini müsəlman veriblər, namaz qılıblar, onlara xütbə verən, namaz qıldıran, şəriət təhsil almış tələbələr də olub. Lakin şirk etdiyinə görə, insan şirk barəsində şeyhdən eşitdikdən sonra, Muhammed bin Abdülvahab'dan eşitdikdən sonra özlərinin kafir olmasına şəhadət gətirir. Və həmçinin onlara özləri ki, özlərinə kafir olmasına şəhadət gətirir həmən bədəvi, onlara müsəlman deyən bir elm adına danışanın birində kafir olmasına şəhadət gətirir və Muhammed ibn Abdülvahab bütün bu bədəvinin dediklərinin hamısına nə deyir? وَمَا أَحْسَنَ مَا قَالَهُ. Mənə o deyir, bədəvinin səhrada qarşıma çıxıb deyən bədəvinin dediyi sözlər necə də gözəl edir. Və bu Abdurrahman bin Hasanın İslam'a verdiyi tərif idi. Abdurrahman bin Hasanın İslam'a verdiyi tərif bundan ibarətdir. Və bu İslam'a verdiği tərif barəsində Abdurrahman bin Hasan buyurur ki, həmən bu tərif, İslam'a verilən tərif, Allah Subhanahu bir ayətini əhatə edir. Bir ayətdə bu tərifin bütün hissələri var. Allah Subhanahu Mumtahina surəsinin 4-cü ayətində buyurur ki, قَدْ كَانَتْ لَكُمْ أُسْوَةٌ حَسَنَةٌ فِي إِبْرَاهِيمَ وَالَّذِينَ مَعَهُ. İbrahimdə və onunla birlikdə olanlarda sizin üçün gözəl nümunə vardır. İmam Tabari deyir ki, onunla birlikdə olanlarda, yəni Peyğəmbərlərdə. Yəni Allah Subhanahu deyir ki, İbrahimdə və bütün Peyğəmbərlərdə sizin gözəl nümunə vardır. İzqalu li qavmihim. Onlar o zaman öz qövmlərinə dedilər. Deməli, bütün Peyğəmbərlər öz qövmlərinə deyir. İnnə bura'u minkum. Biz sizdən uzaq. Və mimmə ta'buduna min dunillah. Allahdan başqa ibadət etdiklərdən uzaq. Deməli, həm müşriklərdən, həm şirkdən uzaqdırlar. Ayətə görə. Bunu Allah Subhanahu gözəl nümunə adlandırır. Bütün Peyğəmbərlərin şirk əhlinə qarşı dediyi söz bu olur. Kəfərnə bikum. Sizi inkar etdik. Və bədəə beynənə və beynəkumul ədavətu vəl-bəğdə. Və bizimlə sizin aranızda ədavət, düşmənçiliyi və nifrət yarandı. Əbədən, əbədiyyən, həttə tu'minu billəhi vəqdə. Tək olan Allaha iman gətirincəyə qədər. Abdurrahman bin Hasan Rahiməhullah buyurur ki, İslam'a verdiğim tərifin hamısı bu bir ayətə əhatədir. Bir ayətdə Allah Subhanahu İslam dilinin əslində olan şeyləri biraz zikr etdiyim tövhid, şirkdən çəkindirmək, tövhid əhlinin bir-birlə dostluğu, şirk əhlinə qarşı olan düşmənçilik, onların təkbir edilməsi. Bu ayətin içərisində bunun hamısı vardır. Və Allah Subhanahu və Teala'dan istəyirəm ki, bize eşit faydalanlardan etsin və qardaşımızın da nikahını xeyirli nikahlardan etsin. أقول هذا القول أستغفر الله ولكم وآخر دعوانا أن الحمد لله رب العالمين سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك